Şuradan buna kaçıp çekmeyeceğim ben. Böyle bunu da bölmek lazım. Ya bunu da millete bölmek lazım. Bu da ağırlı bir şey. Bu onu akşamı kaçta geldim. Hoş geldin sen. Sefer geldin. Sağ olun. Her şey yakışıyordur sayede. Sağ olun. Hoş Nazirimizin adından da tebrik edeyim. İnşallah. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Sefer getirmeyeceğiz size. Tamam abi. Nasılsınız? Hoş geldiniz. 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 Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ Azerbaycan Respublikası Tahsin Nazırlığı,
Azerbaycan Respublikası Rabıta ve İnformasya Teknoloji Nazırlığı, Bakü Devlet Üniversitesi, Azerbaycan Teknik Üniversitesi, Kafkas Üniversitesi, Türkiye Cumhuriyeti Telekomünikasyon Kurumu, Türkiye Cumhuriyeti Başbakanlığı, Türk Emektaşlık ve İnkişaf İdaresi Başkanlığı TİKA tarafından düzenlenmiştir. Konferansın düzenlenmesinde gösterdikleri gayretlere göre Mühendislik Fakültesi Dekanı Hamza Orucoğlu ve Kompütür Bölüm Başkanı Halit İsmailoğlu başta olmak üzere onun çalışma arkadaşlarına, kongre teşkilat heyetine ve kongrede görev alan bütün şahıslara huzurlarınızda teşekkür etmek istiyorum. Ayrıca konferansın düzenlenmesinde gösterdikleri maddi ve manevi desteğe göre Teknika Bank, Azersun Holding'e derin minnettarlığımı arz ediyorum. İlk seksiye 3 bölümden oluşmaktadır. Açılış iddiası, kongre sponsorlarına plaket takdimi ve plenar iclastan oluşmaktadır. İlk sözü Tahsil Nazır Yardımcımız Elmar Kasımoğlu diye veriyorum. Buyurun. Hürmətli sədarət, hürmətli konferans iştirakçıları, xanımlar və cənablar, icazə verin, bütün konferans iştirakçılarını hürmətli nazirimiz, fəqdə sövbisi Mərdanovun adından salamlayın. Konferans iştirakçılarına təbriklərimizi çatdırıb və konferans iştirakçılarına uğurlar arz edin. Hürmətli konferans iştirakçıları, yaşadığımız dövr informasiya və kommunikasiya texnologiyalarının intensiv inkişafı və onun həyatın bütün sahələrinə tətbiqi ilə əlamətlərdir. İnformasiyalaşdırma artıq sosial sahələri, təhsil, elm, mədəniyyət, səhiyyə sahələrini də əhatə edir. İnternet getdikcə daha çox insanın fəaliyyətinin ayrılmaz hissəsinə çevrilir. Bəşəriyyət yeni cəmiyyətə, informasiya cəmiyyətinə daxil olur. Yeni cəmiyyət öz üzərindən böyük həcmdə informasiyaları tez qəbul edib, eman etməyi, müasir iş vasitələri, metodları və texnologiyalarını bilməyi, başqa sözlə informasiya mədəniyyətinə yiyələnməyi tələb edir. İnformasiya mədəniyyətini formalaşdıran və onu inkişaf etdirən üç başlıca amil vardır. İnsanların intellektual inkişafının ümumi səviyyəsini müəyyən edən təhsil sistemi, insanların informasiya almaq, onu ötürmək, saxlamaq və istifadə etmək imkanlarını müəyyənləşdirən informasiya infrastrukturu, ölkə iqtisadiyyatının inkişafı ilə əlaqədar olaraq insanların müasir informasiya vasitələrindən, kompüterdən, televizordan, elektron kommunikasiya vasitələrindən istifadə edə bilməsi üçün maddi imkanların olması. Diqqətinizi informasiyanın emanı üzrə Beynəlxalq Federasiya tərəfindən hazırlanmış Orta Məktəbdə İnformatika sənədindəki bir ifadəyə yönətmək istərdim. Sənəddə deyilir, bütün hökumətlər öz maliyyə imkanları çərçivəsində vətəndaşlarına mümkün qədər hərtərəfli təsir verməyə çalışır. İnformasiya texnologiyaları müasir cəmiyyətdə hakim mövqə tutduğundan informatika fənninin orta məktəb proqramına daxil edilməsi birinci növbəli siyasi məsələlərdən biridir. İnformatika fənni ilə bağlı deyilmiş bu fikirləri ümumiyyətlə təhsildə İKT-nin tədbirinə də aid etmək olar. Burada iki məqama diqqətinizi çəkmək istərdim. Ölkədə təhsilin səviyyəsinin həmin ölkənin maliyyə imkanları ilə bilavasitə əlaqədar olması və bunun bir siyasi məsələ olması. Ölkəmizdəki bugünkü iqtisadi inkişaf və Prezidentimiz Cənab İlham Əliyevin aşağıdakı fikirləri
ölkə rəhbərliyi səviyyəsində bu məsələ ilə bağlı siyasi iradənin ortaya qoyduğunu göstərir. İnkişaf etmiş ölkələrin təcrübəsində nəzər salsaq görərik ki, o ölkələr inkişaf edir ki, orada təhsil yüksək səviyyədədir. Yeni texnologiyalar tətbiq olunur. Ümumiyyətlə, dünyada gedən tərəqqinin əsas əlaməti və səbəbi bilikdir, savaddır. Ona görə də Azərbaycanda yeni gənc nəslin yetişdirilməsi və tərbiyə olunmasında təhsilin məktəbin çox böyük əhəmiyyəti var. Təhsil sistemi həmişə dövrünün texnologiyalarından yararlanmağa çalışır. Son dövrlər informasiya texnologiyalarının inkişafı və internetin yaranması tədris prosesində özündən qabaqcı texnologiyalardan fərqli olaraq görməmiş imkanlar açır. Belə ki, yeni kompüter texnologiyaları təhsil fənlərin tədrisi prosesinə yeni keyfiyyətlər gətirmir. Onlar həm də ümumilikdə təhsil sisteminin idarə olunmasında əvəz olunmaz rol oynayır. Bildiyiniz kimi, hazırda ölkə prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə təsdiq olunmuş ümumtəhsil məktəblərinin informasiya və kommunikasiya texnologiyaları ilə təminatı proqramı 2005-2007-ci illər ərzində həyata keçirilir və bu proqramda təhsil sistemində İKT-nin tətbiqi bir sıra zərurlu məsələlərin həllini tələb edir. Birincisi, təhsil müəssisələrinin kompüter avadanlıqları ilə təmin olunması. İkinci, kommunikasiya infrastrukturunun yaradılması və tədris müəssisələrinin internetə çıxışının yaradılması. Üçüncü, yeni tələblərə cavab verən müəllimlərin hazırlanması. Dördüncü amil, informatika fənninin müasir şəraitə uyğun tədrisinin təşkil olunması. Beşinci, ayrı-ayrı fənlər üzrə müasir elektron tədris vəsaitlərinin hazırlanması. Nəhayət, altıncı amil, təhsilin idarə olunmasının məlumat sisteminin yaradılması. Məktəblərin bu amillərin həyata keçirilməsi ilə əlaqədar məktəblərin İKT ilə təminatı 3 illik proqram çərçivəsində hörmətli konsantrasiya iştirakçıları 2007-ci ilin sonuna dək ölkənin 3693 məktəbinin 31677 kompüter və digər İKT avadanlığı, o cümlədən 9 ədək məktəbin notebook və proyektorlar təmin edilməsi başa çatdıracaq. Beləliklə, proqramın yekununda, yəni ilin sonunda 5-11-ci siniflərdə hər 29 şagirdə bir kompüter nisbəti təmin ediləcəkdir. Nəzərinizə çatdırım ki, proqram icrası başlanarkən, yəni 2005-ci ildə Azərbaycanda 1030 şagirdə bir kompüter düşürdü. Amma 3 il ərzində aparılan işin nəticəsində bu nisbət 29 şagirdə inmişdir. İkincisi, kommunikasiya infrastrukturunun yaradılması məsələsi. Bu istiqamətdə dövlət və özəl şirkətlər tərəfindən bir sıra layihələr həyata keçirilir. O cümlədən, Azərbaycan dövlət proqramının gerçəkləşdirilməsi bu sahənin yaxın vaxtlarda arzu olunan səviyyədə çatacağını göstərir. Yəni, elektron Azərbaycan layihəsi kimi Azərbaycanda həyata keçirilir. Burada mən xüsusilə rabitə və informasiya texnologiyalarının fəaliyyətini yüksəkləşdirirəm. Çünki bu layihənin həyata keçirilməsində rabitə və informasiya texnologiyaları nazirliyi bu prosesin aparılmasında böyük təhsil nazirinə dəstək verir. Üçüncü, müəllim hazırlığı məsələsidir. Doğrudan da məktəblərə kompüterin verilməsi hələm informatika fənninin yüksək səviyyədə tədris olunması demək deyil. Bizə elə gəlir ümumiyyətlə, məktəblərdə əgər kompüterlər verilərsə, İKT-nin tətbiqində heç bir problem qalmayacaq. Amma məlum oldu ki, İKT avadanlıqlarının məktəblərə verilməsi bir problemə həll edilsə əvəzində bir neçə problemin olması üzrə çıxartdır. Bu problemin əsasən birinci məsələsi müəllim hazırlığıdır. İnformatika fənləri üzrə informatika fənləri tədris edən müəllimlərin hazırlığı məsələsi. Və yeni cəmiyyətin tələblərinə cavab verən müəllimlərin olması çox ciddi problemdir. Ancaq bu problemin həlli istiqamətində də təhsil nazirliyi ardıcıl işlər aparır. Belə ki, ilin sonuna dək İKT kurslarından keçmiş müəllimlərin sayı təxminən 12 min nəfərə çatacaqdır. Müəllimlər, yəni bizim istədiyimiz səviyyədə
olmaması da təbiidir. Çünki indiyə qədər bu fənlər praktikasız olaraq həyata keçirilirdi, yəni avadanlar yoxuldu, yəni nəzəri şəkildə həyata keçirilirdi. Ona görə istər-istəməz bu proqramın həyata keçirilməsi bu istiqamətdə də diqqəti artırmağa məcbur etdi və bu istiqamətdə də müvafiq işlərin aparılmasını biz qeyd edirik. Dördüncü məsələ informatika fənninin tədrisidir. Azərbaycan dünyada tək-tək ölkələrdəndir ki, informatika 1-ci sinifdən 11-ci sinifə dək tədris proqramına əsas fən kimi daxil edib və artıq bu fən ölkənin bütün məktəblərinin ibtidai siniflərində yeni dərsliklər əsasında tədris olunur. Yəni artıq informatika fənni qeyri-ixtisaslı, qeyri-fən kimi, köməkçi fən kimi deyil, əsas fən kimi məktəblərə daxil edilmişdir. İnformatika fənninin xüsusi artıq imtihanların verilməsi başlanmışdır. Yəni, informatika fənni artıq bizim məktəblərimizdə əsas fən olaraq tədris olunur və şagirdlərdən bu fən biliyinin qiymətləndirilməsi tələb olunur. Beşinci, elektron tədris seçimçiləri. Bir sıra fənlər Azərbaycan tarixi, fizika, kimya və biologiya üzrə elektron dərs vəsaitləri cəmi hələlik 10 disk şəklində hazırlanmış və məktəblərə verilmişdir. Başqa fənlər də analoji vəsaitlərin hazırlanması prosesini üzərində iş gedir. Yəni, bütün fənlər üzrə elektron tədris vəsaitlərin hazırlanması prosesi gedir. Yenə də deyirəm, İKT proqramının həyata keçməsi bu fənlərin elektron tədris resurslarından istifadə etməyə imkan yaradır. Nəhayət, yuxarıda sadalanan hər bir istiqamətin düzgün sevik idarə olunması üçün məktəblər, onların texniki təminatı, kadr potensialı və s. haqqında mərkəzləşmiş informasiya bankının yaradılması gərəkdir. Bu istiqamətdə də nazirlikdə məqsədə yönlü işlər aparılır, hazırda belə bir informasiya sistemi fəaliyyət göstərir və həmin sistemin imkanları genişləndirilir. Eyni zamanda qeyd etmək istərdim ki, məktəblərin İKT avadanlıqları və təchizatı ilə bağlı dövlət proqramı bu il başa çatsa da, yəni artıq 2007-ci ildə proqram başa çatır. Lakin yeni dövlət proqramının hazırlanıb və təsdiq üçün təqdim olunması prosesi gedir. Azərbaycan Respublikasının proqram belə adlanır. Azərbaycan Respublikasının təhsil sisteminin informasiyalaşdırılması 2008-2012-ci il. Yəni 2008-2005-2007-ci il dövlət proqramı başa çatır. Başa çatan kimi biz gözləyirik bu günlərdə həmin layihə təqdim olunur, təsib olunduqdan sonra 2008-2012-ci illər ərzində artıq bütün sistem, yəni təhsil sistemi informasiyalaşdırılması prosesi aparılacaqdır. Yəni ki, burada hər bir şagirdən bir kompüter prinsipi ilə problem aradan qaldırılacaq və sadaladığımız problemlər, sadaladığımız istiqamətlərin inkişafı üzərində və iş daha da intensivləşdiriləcək. Əvvəla proqramın adına bağlı, göründüyü kimi proqramda iki başlıca fərq var. Birinci yeni proqram təkcə mütəssir məktəblərini deyil, yəni birinci proqram 2005-2007-ci zəfərlən proqram orta məktəblərə əhatə edirsə, bu proqram bütün təhsil sistemi, yəni bütün təhsil pillələrini əhatə edəcəkdir. Yəni məktəbə qədər təhsil sistemindən tutmuş, ali təhsil məsələlərinə qədər. İkincisi, yeni proqram kompüterləşməni deyil, ondan daha geniş olan informasiyalaşmanı nəzərdə tutur. Hörmətli konferans iştirakçıları, biz çox işbirliklə proqramın həyata keçirməsini qeyd etməliyik. Çünki həm birinci proqram çox uğurla demək olar ki, başa çatır. Artıq Azərbaycanda vaxtı ilə yaxın keçmişdə, yəni 3 il bundan əvvəl demək olar ki, məktəblərimiz bu sahədə çox geridə qalmış vəziyyətdədir. Çox geridə qalmış vəziyyətdədir. Ancaq bu gün dediyimiz kimi 3 il ərzində, ülkədə çox qısa müddətdir, 3 il ərzində dövlət büdcəsindən 30 milyon dollar məsait ayrılmaqla biz artıq bu krizisini vəziyyətdən, kritik vəziyyətdən çıxdıq və artıq 2008-ci ildə biz MDB məkanla müqayisədə götürsək, çox böyük nəticə əldə etdik və bu nəticənin əldə edilməsində bir daha təşkil edirəm,
bizim partnyor təşkilatlara, Rabitə İnformasiya Nazirliyinə, müəyyən şirkətlərə öz təşəkkürümüzü bildirməliyik. Niyə? Ona görə ki, bu sahə nisbətən spesifik sahədir. Bu sahə bizim üçün yeni bir sahədir və hər gün, hər zaman biz bu yeniliyi şahid oluruq və problem ondadır ki, bu sahənin özü də yerində sayılır, hər gün yeniləşir. Bugün qurduğun sistem görürsən ki, sabah köhnəlir və günün tələblərinə cavab vermir. Ona görə də bu sahədə çalışan mütəxəssislərin rəyləri bizim bu sistemin uğurla qurulmasında və nəticə göstərməsində böyük təsirə malikdir. Mən Qafqaz Universitetinin rektorluğuna təşəkkür edirəm. Belə bir konferansı keçirdik. Yəni konferans göründüyü kimi, adından göründüyü kimi praktik bir konferansdır. Elm və təhsildə informasiya, kommunikasiya texnologiyalarının tədqiqi. Yəni bilavasitə praktik bir konferansdır. Konferans nəticəsi olan bir konferans olmalıdır, olacaqdır. Və bu konferansın nəticələrinə uyğun olaraq da biz təhsil sistemində konferansın verəcəyi tövsiyələri nəzərə alıb öz kişimizdə tətbiq edəcəyik. Konferansın materiallarından göründüyü kimi Azərbaycanın görkəmli alimləri bu konferansda fəal iştirak edib. Görkəmli alimlərimizlə yanaşı, gənc alimlərimiz bu konferansda fəal iştirak edib. Ona görə də mən bütün alimlərimizə, gənc kandidatlarımıza öz minnətdarlığımı bildirirəm. Bir daha konferansın işinə uğurlar dilərəm. Diqqətinizə görə təşəkkür edirəm. İnanılmaz hızla gelişen internet teknolojileri beraberinde e-iş, e-ticaret, e-devlet anlayışını ortaya çıkartmıştır. Hayatımızın her safhasında yer alan bu gelişmeler, telekomünikasyon pazarını genişletmiş, büyük kaynakların ve sermayelerin kullandığı dev bir sektör haline gelmiştir. Günümüzde bilginin iletişim ağları üzerinden gönderilmesi, alınması, yönetilmesi işlemleri makul maliyetlerle dünyanın her tarafında standartize bir şekilde kullanıma girmiştir. Şimdi de Rabıta ve İnformasyon Teknolojileri Nazırlığı'nın muavini İltimas Mehmetov Bey'i kürsüye davet ediyorum. Hürmetli Cenab-ı Rektör, hürmetli konferans işçilerçileri, hürmetli hanımlar, cenablar, icazə verin ki, öncə hürmətli nazirimiz Akademik Əli Abbasovun adında sizlərə səmimi salamları çatdırım və konferansın çox aktual mövzuya həsr olunmuş belə bir beynəlxalq tədbirin başlaması münasibətilə bütün iştirakçıları təbrik edirəm. Ümumilli liderimiz Heydər Əliyev tərəfindən əsas qoyulan və Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə müvəffəqiyyətlə davam etdirilən uğurlu neft strategiyası və aparılan məqsəd yönlü siyasət nəticəsində son illər Azərbaycanda sürətli sosial-iqtisadi inkişaf gedir. İqtisadiyyatın sürətli inkişafı Respublikamızın son 2 ildə dünya ölkələri arasında lider ölkəyə çevrilməsinə gətirib çıxarmışdır. Dünya təcrübəsi göstərir ki, ölkələrin sosial-iqtisadi inkişafında informasiyanın İnformasiya texnologiyalarının, informasiyalaşdırmanın rolu üstü əhəmiyyət kəsb edir. Bu sahədə ölkələrin intellektual potensialının davamlı inkişafını təmin etməklə onların dünya bazarında rəqabət qabiliyyətini artırır. Bugün İKT sektorunda inkişaf sürəti ümumdünya iqtisadi artım tempini 2 dəfə demək olar qabaqlamışdır. Respublikamızda İKT sektorunun prioritet sahə elan olunması və bu sahəyə xüsusi önəm verilməsi təbii ki, sahənin daha sürətli inkişafına zəmin yaradır və ümumiyyətlə sahənin hər tərəfli inkişafı üçün o cümlədən digər qurumlarda, digər aidiyyatı qurumlarda sahənin inkişafına şərait yaradır. Son statistik məlumatlara əsasən İKT-nin dünya üzrə ümumdaxili məhsuldakı payı təqribən 7%, elektron kommersiyanın ticarət əlaqələndirici payı isə 30% təşkil etmiş.
diğer sahelerde o cümleden təhsilin, səhiyyənin, elektron idarəçiliyin və həmçinin cəmiyyətin humanitar inkişafında İKT-nin rolu xüsusilə artmışdır. Belə bir inkişaf tempi Azərbaycanda da gedir və biz fərz edirik ki, İKT sektoru inkişaf tempinə görə elektro-enerjetika sektorundan sonra ikinci yeri dur. Azərbaycan 2006-2007-ci illər ərzində qabaqcıl informasiya kommunikasiya texnologiyalarından istifadə səviyyəsinə görə dünya ölçüsü 144 qabaqcıl ölkə sırasında gəlib dünya ölkələri içərisində ümumiyyətlə yəni 122-ci yerə çıxmışdır. Üzr istəyirəm, 73-cü yerə çıxmışdır. Əvvəlki göstərici olmuşdur, təxminən 144 ölkə arasında olmuşdur. Bütün bunlar İKT sektorunun davamlı və dinamik inkişafını təmin etməklə bərabər həm də əhaliyə göstərilən rabitə xidmətlərinin tərkibinin genişlənməsinə və keyfiyyətcə yüksəlməsinə səbəb olmuşdur. Sahə üzrə inkişafı xarakterizə edəcək göstəricilər üzrə hal-hazırda Respublikamız hər 100 nəfər əhaliyə düşən telefon aparatlarının sayı təxminən 14.4, mobil telefonlardan istifadəçilərin sayı 49 ədədə çatdırılmışdır. Ateistlərin elektronlaşma səviyyəsi 76.7%, Bakı şəhərində isə bu göstərici təxminən 85% çatdırılmışdır. İnternet istifadəçilərinin sayı təxminən 10% təşkil etmişdir. Göründüyü kimi bu göstəricilər ümumdünya orta göstəricilərinə nisbətən yaxın olsa da inkişaf etmiş ölkələrin göstəricisindən hələ yəni geridə qalmağımızı göstərir. Yəni çox da yaxşı göstəricilər deyildir. Bu göstəricilərin, yəni ümumdünya göstəricilərinin, yəni inkişaf etmiş ölkələrin göstəricilərinin çatdırılması üçün 2005-ci ildə 2008-ci ilə qədər dövrü əhatə edən dövlət proqramı işlərini hazırlamışdır ki, bu dövlət proqramında ümumdünya göstəricilərinə çatdırılması üçün adım-adım etaplar, mərhələlər göstərilmişdir. Və həmin dövlət proqramı uzun olaraq hazırda genişlənmə tikinti işləri, nəinki Təşkilatı İnformasiya Texnologiyaları Nazirliyi tərəfindən digər aidiyyatı qurumlar tərəfindən də davam etdirilir və həmin dövlət proqramının yerinə yetirilməsi nəticəsində həqiqətən elektron Azərbaycan layihəsinin generallar meydana çıxması, ideyası, fikirləri ortaya çıxmışdır və demək olar dövlət proqramının həyata keçirilməsi ilə elektron Azərbaycanın yaranmasına gətirib çıxarılır. Göründü, yuxarıda çıxışda qeyd etdiyim kimi hələ elektronlaşma səviyyəsində, yəni müəyyən səviyyədə, yəni təxminən əgər ümumi Respublika üzrə 76.7% təşkil edirsə, hələ analog davadanlıqlar mövcuddur. Hələ tam telefonlaşmayan yaşayış məntiqələri mövcuddur. Hələ geniş dolaqlı internet xidmətləri çatdırılmayan, yəni onlardan istifadə imkanı olmayan çoxlu sayda istifadəçilərimiz mövcuddur. Bu zəruri tələbləri qarşılamaq üçün Rabitə İnformasiya Texnologiyaları Nazirliyi tərəfindən elektron şamaxı yəni deyilən bir layihə işləri hazırlanmışdır. Şəxs-telefon istehsalatçılığı ilə birgə ilk öncə sınaq variantı, test variantı olaraq Şamaxı rayonu ərazisində elektron hökumətin bütün elementlərini tətbiq etməklə, yəni tam telefonlaşma, tam optik kabellə təchiz edilmək təmin edilsin. Elektron hökumətin bütün elementləri yerləşdirilsin. O cümlədən digər qurumlarda, təhsildə, səhiyyədə, bələdiyyələrdə, icra strukturlarında elektron hökumətin elementlərinə istifadə yiyələndirilsin və nəticədə həmin sınaqların, həmin zonada nəticələrinin uyğun Respublikanın digər bölgələrinin tam telefonlaşması həyata keçirilsin. Bu məqsədlə Aztelekom İstehsalat Birliyi tərəfindən Şamaxı bölgəsində tam telefonlaşma üzrə tender keçirilmiş. Artıq qaliblər mövcuddur və optik kabellər bütün yaşayış məntiqələrindən seçilmiş. Avadanlıqlar artıq montaj işlərinə başlanmış. Şamaxı rayonu ərazisində elektron hökumət üzrə bir neçə seminarlar keçirilmiş. Elektron hökumətə hazırlıq üzrə icra strukturlarının
diğer kurumların iştirakıyla seminerler keçirilmiş və bir növ əhalinin hazırlıq işləri, yəni elektron informasiya cəmiyyətinin ən müasir elementlərindən istifadə üzrə hazırlıq işləri aparılmışdır. Düşünürəm, bu dərzdə nəticələr bu ilin sonuna qədər, orada Şamaxı öndərdə etdiyimiz nəticələr bizim digər bölgələrdə elektron hökumətin və informasiya kommunikasiya texnologiyalarının hər tərəfli iqtisadiyyatın digər sahələrinə tətbiq üçün əlimizə əsaslar, müəyyən elementlər verəcək ki, bunların nəticəsində təbii ki, elektronlaşma səviyyəsi də yüksələcək və iqtisadiyyatın digər sahələrinin informasiya kommunikasiya texnologiyaları tətbiqi aparılacaq. Ümumiyyətlə, son illər ərzində, əsasən də son 3 il ərzində Respublikanın bir çox bölgələrinə bəlkə də ilk dəfə olaraq optik kabellər qoyulmuş, geniş donatılı rabitə xidmətlərinə şərait yaradılmış və bunların nəticəsidir ki, bugün Respublikamızın elə bir rayon mərkəzi yoxdur ki, həmin rayon mərkəzlərində zəruri tələblərdə uyğun rayon mərkəzinə qədər geniş donatılı rabitə xidmətlərini çatdırmaq imkanı olmasın. Son illər ərzində, son bir neçə il ərzində Respublikamızda informasiya kommunikasiya texnologiyaları sahəsi üzrə çox mühüm qanunların qəbul olunması üzrə bir sıra addımlar atılmışdır. Burada elektron imza, elektron sənəd haqqında qanun, elektron ticarət haqqında qanun, informasiya əldə etmək haqqında qanun, telekommunikasiya haqqında qanun, poçt rabitəsi haqqında qanun. Ümumiyyətlə, əgər təxminən 2004-cü ilə qədər sahə üzrə yalnız bir qanun mövcud idisə, sonraki 3 il ərzində sahə üzrə 10-a qədər qanun və digər normativ hüquqi aktlar qəbul olunmuşdur. Bilik və yüksək texnologiyalara əsaslanan yeni iqtisadiyyatın formalaşması üçün İKT-nin inkişafı və hər tərəfli tətbiqi Azərbaycan Respublikasının iqtisadi siyasətin əsas istiqamətlərindəndir. Düşünürəm, bu konferans məhz bir növ günün reallığı ilə tam səslənir və çox aktual bir mövzuya həsr olunur. Göstərilən, yəni materiallardan göründüyü kimi çox aktual məsələlərin müzakirəsində nəzərdə tutulmuşdur və düşünürəm bu konferansın gedişi, konferansda qəbul olunan qərarlar, nəticəsi, ümumiyyətlə sahədə Respublikamızda informasiya, kommunikasiya texnologiyalarının daha geniş inkişafına şərait yaradacaq. Əminəm ki, bu konferansın nəticələri elm və təhsildə müasir texnologiyaların effektiv tətbiqinə yeni töhfə olaraq İqtisadiyyatın bütün sahələrdə yüksək texnologiyalar üzrə perspektiv layihələrin reallaşmasına güclü təsadüf edəcəkdir. Bir daha konferansın bütün iştirakçılarına səmərəli iş və müvəffəqiyyətlər arzulayıram. Konferansımıza 170'ten fazla tebliğ gönderilmiş. Azerbaycan ve Türkiye başta olmak üzere 5 farklı ülkeden bilim adamları iştirak etmişlerdir. Burada da gördüğünüz gibi bu iki cilttir. İki ciltli kitapta bütün materyaller toplanmıştır. 850 sayfedir bunlar. Bunlar da Azerbaycan bilimine katkı sağlayacağına inanıyoruz. Şimdi de Bakü Devlet Üniversitesi'nin rektörü, akademik profesör doktor Abel Mali'yi kürsüye davet ediyorum. Hörmətli konferans iştirakçıları, hörmətli qonaqları, mən ilk növbədə sizin hər birinizi gözəl gündə səmimi qəlbdən salamlayıram, xoş görmüşü deyirəm və qonaqlara Türkiyədə, İrandan, Qırğızıstandan, Ukraynadan və digər şəhərlərdən gələn qonaqlara deyirəm ki, doğma Bakımıza xoş gəlmişsiniz. Biz orta məktəbdə oxuyarkən hərdən müəllimlər bizə sual verirdilər ki, 20-ci əsr hansı əsrdir, 21-ci əsr hansı əsr olacaqdır. O zaman biz cavab verirdik ki,
Eğer cevap vermeseydi ki komünizm kurulduğu resmi olacak, bize iki verirdiler. Ancak reallık geldi, böyle çıktı ki 20. əsrin sonu, 21. əsrin əvvəli veya 44'te 21. əsr informasiya əsri oldu. Mesela şahsen ben orta məktəbdə okuyanda mənə sual verseydiler ki, informasiya əsri olacak, informasiya texnologiyaları əsri olacak, mən düşünə bilməzdim. Ancak hayat ona getirdi, çıxartdı. Ve səbəb nədir? Səbəb çox aydındır. Dünyədə qlobalaşma prosesi gedir. Yəni, dövlətlər bir-birinə inteqrasiya edir. Biz Avropa Birliyinə inteqrasiya edirik, Avropa Atlantika məkanına inteqrasiya edirik. Fərqi yoxdur. İnteqrasiya prosesi gedir. Bəzən belə də sual olunabilir ki, inteqrasiya prosesini bəlkə də informasiya, kommunikasiya texnologiyaları aparır. Çünki vahid elektron postası yaranır, web saytlar açılır və s. və s. Bu baxımdan istəsək də, istəməsək də informasiya cəmiyyəti mövcuddur və vətəndaş cəmiyyəti ilə birlikdə informasiya cəmiyyəti də yaranır. Mən bir faktı sizin nəzərinizə çatdırmaq istəyirəm. Hörmətli hava müəllimlər, bu səhər biz Rumıniyadan gəlmişik. Burada böyük bir konferans keçirildi, Qaradəniz Universitetlər Şəbəkəsinin konferansı. Orada deməli, bəzi məsələlər müzakirə olunurdu. Və nə qədər Avropa Birliyinin proqramları var, hamısında informasiya, kommunikasiya texnologiyalarının orada faizi 30-40% təşkil edir. Yəni, bu deməkdir ki, nə qədər yeni texnologiyalar işlənirsə, o texnologiyaların böyründə də informasiya, kommunikasiya istiqamətində, yəni yeni proqramların yaranması istiqamətində vəsaitlər ayrılır. Yəni, bugün hər hansı bir kəşf edirsənsə, onda da informasiya, kommunikasiya texnologiyaları hökmən həmin kəşfin böyründədir. Məsələn, bu yaxınlarda yanındadır ki, Nobel mükafatı müəyyənləşdirəndə bir Yapon kimyasına Nobel mükafatı verilmişdir. Bir molekuladan ibarət nonotropika hazırlayıbdır. Bir molekuladan ibarət. Hərçənd bir molekulanın atomu görmək çox çətindir. Ondan soruşanda ki, bunun əsas çətinliyini sən nəyə həyata keçirmişsən? Deyir, mən onun çətinliyini, ən çətin hissəsi onun proqram tərtibatı olmuş. O proqram tərtibatını həyata keçirəndən sonra mən nanotroplanı əldə edə bilirim. Bax, bu baxımdan, yəni istər el, istər təhsil, hər sahədə informasiya artıq elə müdaxil olunur ki, o komünizm əsrindən kimsə dala qaça bilərdi, buradan heç kim qaça bilməz. Hamı bu prosesə qoşulmalıdır. Elində də, təhsildə də və s. Və dediyim bir fikirə qayıdıram ki, o Qaradəniz Universitetlər Şəbəkəsi Birliyində bir məsələni biz müzakirə edirdik, bir Avropa Birliyinin proqramlarını və qrantlarını. Avropa Birliyində iki istiqamətdə əsas proqramlar və qrantlar həyata keçirdi. Bir təhsil istiqamətində, yəni tələbələrin, müəllimlərin mobilliyini, gedib gəlmələrini həyata keçirmək. Burada əsasən Avropa proqramlarının adı, deyək ki, Tempus, əvvələr Tarsis proqramı vardı, Sokrates, Erasmus Mundus proqramları var. Onun həcmi elə böyük deyil. Orada da müəyyən maliyyə vəsaiti var. Ancaq ən böyük maliyyə vəsaiti el və Avropanın elm komissiyasının vəsaitidir. Bugün Avropada 7-ci çərçivə qanunu deyilən proqram həyata keçirilir. 7-ci çərçivə qanunun maliyyə vəsaiti 73,3 milyard dollar. Məsələn, bugün Azərbaycanın maliyyə vəsaiti, deyək, bir illik büdcəsi 10 milyondur və bu da bizi çox sevindir. Ancaq onların maliyyə vəsaiti 73,3 milyard, mən dollar dedim, mən üzrəm euro. 73,3 milyard euro. Yəni, bizimki 10 milyard, onlarınki 73,3 milyard. 27 ölkə hər il 3% verir o büdcəni formalaşdırmaq. Soruşur ki, bu büdcənin nə qədəri gedir nanotexnologiya, immunologiya, astrofizika, iqtisadi kibernetika və s. Bəs nə qədər hissəsi informasiya gedir? Təqribən yarısına qədər informasiya, kommunikasiya texnologiyalarına gedir. Çünki bunlar bir-birindən çox sıx hərəkətdir. Və ona görə də heç təsadüfi deyil ki, bütün elmlər nəinki informasiya ayrılıqda, informasiya, kommunikasiya texnologiyaları, proqram tərtibatı ilə birlikdə paralel inkişaf edir. Bax, bu baxımdan da, yəni bu konferansın aktuallığına mən bu fikri gətirmək istəyirdim.
ki konferans doğrudan da aktualdır. Bütün dövlətlərin son məqsədi ölkəsində vətəndaş cəmiyyəti yaratmaq. Yəni, hüquqi, dünyəvi, demokratik dövlət yaratmaqdır. Ancaq hüquqi, dünyəvi, demokratik dövlət yaratmaq üçün ilk növbədə informasiya cəmiyyəti yaratmaqdır. İnformasiya cəmiyyəti olmadan dünyəvi dövlət yaratmaq olmaz. Ona görə də bəzən filosoflar deyir, biz vətəndaş cəmiyyəti yaradırıq. Bəzən riyaziyyatçılar deyir, biz informasiya cəmiyyəti yaradırıq. Xeyr. Globallaşan dünyanın bir formulası var. İnformasiyalı vətəndaş cəmiyyəti yaratmalıdır. İnformasiyalı vətəndaş cəmiyyəti. Yəni, həm informasiya olmalıdır, əlaqə olmalıdır, həm də vətəndaş cəmiyyəti. Yəni, orada insanların hüququ qorunmalıdır. Bax, bu baxımdan da mən bu konferansa aktuallığına xüsusi qiymət verirəm. Ancaq bu informasiya cəmiyyəti də çox sürətlə dəyişir. Elektron hökumət, elektron ticarət, elektron imza və s. qanunlar qəbul olunur ki, dünya müstəqsizə çıxar. Ancaq bu informasiya cəmiyyəti o qədər sürətlə inkişaf edir ki, onlara çatmaq olmur. Məsələn, mənim yaxşı yadımdadır, 1994-cü ildə Bakı Dövlət Universitetində cəmi 2 kompüter var. Bu gün də üstündən 13 il keçib kompüterlərimizin sayını tapa bilmir. Ancaq başqa bir problem var. Gündə gəlirlər üzərində ki, kompüter köhnəli Yeristan var. Bilmirsən nə edəsən, o köhnə maşınları yenə satmaqla dolur, bir tərəf gedib təzəsini alırsan. Bu kompüteri satıla da bilmirsən, qalmışı bunların əlində. Yəni o qədər sürətlə gedir ki, bu tərəfdən də Avropa Birliyi, Avropa hökumətləri vəsaitə ayrılırlar, onlar daha sürətlə inkişaf edir. Hörmətli Havar müəllim, onlar mənə toplantıda məsələ qaldırdım ki, yaxşı, Avropa Birliyi bizə deyir, Bologna prosesinə qoşulur, qoşulur. İnteqrasiya edin, edirik. Axı onlar yerində deyilmiş ki, gedir onlar inteqrasiya edir. Onların pulu çox, parası çox, daha sürətlə qabağa gedir. O qrantlardan da bizə açıq danışmaq lazımdır ki, son zamanlar çox az verilir. Demək olar ki, verilir. Yalnız keçən il Bakı Dövlət Universiteti o dediyim istiqamətlərdə 21 proqram vermiş. Həm tələbə müəllim mübadiləsi, yəni təhsil proqramı üzrə, həm də yerlidir çərçivə proqramı üzrə. Çox az uğurlu dərdir. Açıq danışmaq var. Əvvəllər o tempus tahsis proqramları vardı. Sovet dövlətindən aralanan dövlətlərin iqtisadi potensialını, elmi təhsilini inkişaf etdirmək üçün köməklər verirlər. Ancaq bunun biraz formulasını başqa qoyurlar. Biz indi bax, bu tədbirdə məsələ qaldırdı ki, Avropa dövlətlərinə tək verilməsin. Hökmən Avropa dövlətlərinə inteqrasiya edən, ən aşağısı Avropa Şurasının üzvü olan dövlətlərə də bax, bu vəsaitdən ayrışdılar ki, biz eyni müstəviyə gəlir, eyni bərabərliyə gəlir. Ən çox ayrılma harada gedir? Açıq danışmaq istəyir. İnformasiya kommunikasiya texnologiyaları. Çox sürətlə inkişaf edir. Yeni proqramlar tərtibatı ortaya qoyulur. O bəyək deyil, 73,3 milyardın təqribən yarısının əsas məqsədi yeni proqramlar hazırlanması. Bu da asan məsələ deyil, çətin məsələdir. Bir də mən bu fikri hər yerdə Moskva Dövlət Universitetində olarkən də çıxışımda demişəm və bu çox da bəyənilibdir. Bəzən biz, məsələn, informatikanı inkişaf etdiririk, informatikanı yaradan riyaziyyatı zəif inkişaf edir. Elə bil ki, ağacın bir budağı, yəni fundamental elmi zəif inkişaf etdi. Elə bil ağacın bir budağı yaxşı meyvə verir, ona xidmət edirsən, ağacın kökünə su tökmək yaddan çıxır. Bir gün görəcəksən ki, ancaq dünyada bu dəqiqə belə bir model var ki, fundamental elmi inkişaf etdirə-etdirə obrislər də inkişaf etdirir. Yəni, informatika səhəsində inkişaf, proqram təminatında inkişaf etdirir. Bax, problemlər bundan ibarət. Ona görə heç təsadüfə deyil ki, ölkə rəhbərimiz, möhtərəm prezidentimiz cənab İlham Əliyev bu sahəyə xüsusi fikir verir. Mənim özümün şəxsən yadımdadır ki, 2003-cü ildə yeni prezident seçilərkən ilk xarici səfəri bu istiqamətdə oldu. Cenevrədə keçirilən dünya samitinin informasiya kommunikasiya texnologiyaları sahəsində tədbirə dekabr ayının 12-sində gəldi. Oradan qayıdan kimi yeni proqramlar. Düz o dövrə qədər ümumili liderimiz artıq, yəni 2003-cü fevral ayında artıq bu səhənin strategiyası inkişaf etdirmək üçün xüsusi sərəncamı vardır, xüsusi qərarı vardır. Ancaq indi son zamanlar çıxan sərəncamların əksəriyyəti informasiya, kommunikasiya texnologiyalarını inkişaf etdirməyə yönəlidir. Bəzən biz elə bilirik ki, İnteqrasiya edərkən, təzə edək, çünki bizim temamız
eldə təhsildə informasiya texnologiyalarının tətbiqi məsələləridir. Bəzən biz belə düşünürük ki, tələbələrin mobilliyi deyəndə, yəni bir inteqrasiya prosesində mobilliyi, yəni biz, bizim Azərbaycan tələbəmiz gelir ya Türkiyədə oxuyur, ya Avropada oxuyur, bu inteqrasiya hesabı olur. Əslən elə deyil. Məsələn, Böyük Britaniyanın Open Universitetində 90 min tələbəsi var. Yalnız onun 9 mini orada dərslərə gedir. Qalan hissəsinin biri də o ölkəni heç görmüyübdür də getmir. Biri Hindistandandır, biri Pakistandandır, biri də başqa dövlətlərdəndir. Hamısı informasiya kommunikasiya vasitələrindən istifadə edərək, internet şəbəkəsinə çıxaraq, yəni bir virtual məktəbdən istifadə edərək, öz biliklərini artırırlar, orada diploma alırlar. Ölkəyə getmir, anda oranın diplomunu alırlar. Bax, bu vacib məsələdir. Distant təhsillər ölkədə bir çox ciddi fikir verməlidir. O səhənin proqramları yenidən işlənilib hazırlamalıdır. Burada çətinliklərimiz çox olduqca çox. Və bunları uzlaşdırmaq lazımdır. Əgər məndən bir ziyalı kimi soruşsalar ki, bugün hansı səhənin konferansı daha aktualdır, daha vacibdir? Mən deyərdim ki, 2 ildən bir yox, 1 ildən bir yox, 6 aydan bir bax bu səhədə konferans keçirmək lazımdır. Ki insanların düşüncələri bir müstəviyə gətirir. Çünki hər ay keçdikcə aralanma çox böyük. Fərqlər ortaya çıxır. Bax, bu baxımdan mən əminəm ki, bu konferansda ortaya qoyulan məsələlər, araşdırılan məsələlər arasında ciddi əlaqələr yaradılacaq, kəsişmə nöqtələri tapılacaq, alimlərimiz bir-birinə bu konferansda əlaqə yaradacaqdır. Türkiyədən, İrandan və digər Rusiyadan, Ukraynadan, Qırğızistandan gələn dostlarımızın elmi məktəbləri arasında sıx əlaqə yaranacaqdır. Buna görə də konferansı mən aktuallığını, əhəmiyyətini xüsusilə qeyd edirəm. Və son olaraq deyirəm ki, bu konferansı təşkil edənlərə öz təşəkkürümü bildirirəm. Düzdür, konferansı Bakı Dövlət Universiteti, Qafqaz Universiteti, Texniki Universitet birgə hazırlamışdır. Ancaq əsas çətinlik Qafqaz Universitetinin üzərindədir. Mən ona görə etiraz etmişsə, hamımızın adından sayın rektorumuz Əhməd bəyə öz təşəkkürümüzü bildirək. Və elə də alındı ki, Havar müəllimlə biz bir neçə gün xaricdə olduq. Bütün bizim yükümüzü də o daşıdı, o çəkdi. Ona görə Əhməd bəyə, bütün Havar bəyin adından, öz adından təşəkkürümü bildirirəm. Bütün qonaqları bir də salamlayıram, konferansın işinə uğurlar arz edirəm. Mən əminəm ki, bu konferansdan biz bəhrələnəcəyik. Sağ olun. Azərbaycan, elektronik Azərbaycan. Kafkas Üniversitesi bu elektronik Azərbaycan'a büyük katkılar sağlıyor. Biz Kafkas Üniversitesi'nde artık çalışıp kullanmıyoruz. Bütün yazışmalarımız elektronik olarak gidiyor. Ve hiçbir öğrencimizin notları duvarlara asılmıyor. Her öğrencimiz kendi notlarını elektronik olarak öğrenebiliyor. 2000 öğrencimiz var, yaklaşık 500 kompütür var. 4 öğrenciye bir kompütür düşer durumdayız. Bu durumda ben kendimi tariflemek değil, belki olması gereken üniversitelerin bu seviyede diye çalmasını arzu ediyoruz. Şimdi de Teknik Üniversitesi rektörümüz Havar Mehmetoğlu Türkiye'ye davet ediyor. Bugünkü keçirilən beynəlxalq konferans informasiya cəmiyyətinin yaradılmasında xüsusi əhəmiyyət kəsb edir. Bugün Azərbaycanda informasiya kommunikasiya texnologiyaları ölkə prezidentinin sonra prioritet bir sahəyə çevrilmişdir. Bu sahənin inkişafı ilk öncə yüksək ixtisaslı kadr hazırlığı tələb edir. Yəni ali təhsil ocaqları qarşısında kadr hazırlığına burada diqqət daha da artırılır. Hələ Cenevrədə informasiya cəmiyyətinin yaradılmasına həbs edilmiş samitdə ölkə prezidentimiz Cənab İlham Əliyevin çıxışında demişdir. İqtisadi potensialı bilik potensialı, intellektual potensiala çevirməyi söyləmişdir. Və bugün Azərbaycanda informasiya kommunikasiya texnologiyalarının inkişafı
ölkə prezidentinin diqqət mərkəzidir. Və bu sahədə ölkəmizdə məqsəd yönlü işlər həyata keçirilir. Burada mən xüsusilə qeyd etmək istəyirəm. Elektron hökumət və digər ümumiyyətlə dövlət proqramlarının bu sahədə həyata keçirilməsində xüsusən Azərbaycan Rabitə və İnformasiya Texnologiya Nazirliyinin işini qeyd etmək və xüsusən nazir, hörmətli nazirimiz Akademik Əli Abbasovun xidmətlərini xüsusilə qeyd edirəm. Yəni, bu yalnız ölkədə informasiya, kommunikasiya şəbəkələrinin yaradılması, inkişafı deyil, eləcə də ali təhsil ocaqlarına, dediyim, nazirlik çox yaxından kömək edir. Bu nazirliyin köməkliyi sahəsində, məktəblərdə, ali təhsil ocaqlarında yeni kompüter sinifləri yaradılır, video konferensiyalar yaradılır və digər məqsəd yönlü laboratoriyaların yaradılmasında da bugün köməkliyi göstərir. Həqiqətən də bugün cəmiyyətdə, dünyada gedən, qloballaşan bir dünyada informasiya əldə etmək və bu informasiyadan dövlət, hökumət orqanlarında və eləcə də digər məsələlərdə geniş istifadə etmək böyük bilik tələb edir. İnformasiya texnologiyalarına tədrisdə və elmdə inkişaf isə çox önəmli bir və vacib bir sahədir. Bugün Azərbaycanda hörmətli təhsil naziri Nəriman müəllim qeyd etdiyi kimi bu texnologiyaların tədrisi təhsilin bütün pillələrində aparılmalıdır. Yəni, fasiləsiz bir proses olmalıdır bu. Yeni texnologiyaları öyrənmək lazımdır və tətbiq etmək lazımdır. Bütün ali məktəblərdə olduğu kimi, bugün Azərbaycan Texnik Universitetində də bu sahəyə xüsusi fikir verilir və ilk öncə mən qeyd etmək istəyirəm, burada informatika, kompüter texnikası, kompüter elmləri sahəsində kadr hazırlığı aparılır. Bu ilk öncə həmi güclü kadr potensialı tələb edir. Və eləcə də laboratoriyalar yaradılması, yəni müasir informasiya texnologiyaların ilk öncə tədrisdə tədbiqinə xüsusi vermək lazımdır ki, yəni bugünkü tələbə sabahları gedib istisalatın müxtəlif sahələrində tədbiq eləsin. Bugünləri informasiya texnologiyalarında, yəni informasiya resurslarının yaradılmasında bildiyiniz kimi internetin web saytlarına geniş istifadə edilir. Və onların bu günlər ali məktəblərdə də bu məsələyə xüsusi fikir verilir. Elektron materialların hazırlanması ən vacib məsələdir. Mən bunu xüsusi təhsilçilər üçün demək istəyirəm. Baloniya prosesini keçid, yəni Avropa təhsil məkanına inteqrasiya bugün tələb edir ki, doğrudan da dediyimiz o elektron kitabxanalar, elektron mühazirələr, bunlar hamısı internetdə olmalıdır. Hətta xaricdə bilirsiniz, bugün hər bir professorun özünün web sahəsində, saytında onun mühazirələri var. Tələbə dialog şəkilində onunla müxtəlif fikir mübadiləsi, öz sualını verir və yaxud qoyulan tapşırmalara cavab verir. Bu sahədə biz öz işimizi həqiqətən də ali təhsil müəssisələri, müəyyən qədər dediklər də var, görülən işlər də çoxdur, amma biz çox işləməliyik. Xüsusən kadr hazırlığına biz fikir verməliyik. Bugünləri informasiya texnologiyalarına kömək olmadan dünya elmini öyrənmək çox çətindir. Dünyada baş verən o təhsil sahəsində gedən yenilikləri öyrənmək çox çətindir. Və tək bizdə yox, bugün Baloniya prosesi ilə bağlı olaraq Avropa ölkələrinin universitetlərində də çox ciddi işlər aparır və müxtəlif fikirlər var. Və bunları bir müstəvi üzərinə gətirmək üçün çoxlu çalışma lazımdır. Və bu da bizim təhsil sistemimizə işləyən insanlardan çox fədakarlıq deyərəm tələb edir. Bugün ali təhsil sistemində Azərbaycanda, tək Azərbaycanda deyil. Biz bu yaxınlarda hörmətli akademik abimlərimiz qeyd etdi kimi biz bir 30-dan çox ali məktəb universitetləri ilə Qaradəniz hövzəsi daxil olan ölkələrin universitet rəhbərlərlə görüşdük. Bu problemlər orada da var. Ancaq mən də onun tərəfdarıyam ki, belə konfrans, beynəlxalq konfranslar keçirməlidir və bunun praktiki cəhətinə çox
fikir vermeli lazımdır. Ve gençlerimizi biz ile hazırlamalıyız ki, yani dünyada bu sahede baş veren proseslerden geride kalmamak. Bugünleri informasiya, kommunikasiya, teknolojiler her bir sahede olduğu gibi tedriste de çok vacip meselelerin hayata geçirilmesine imkan veriyor. Her aile mektebin imkanı yoktur. Büyük laboratuvarlar yaratsın, dergahlar alsın. Ancak onun kömürlüğüyle muhtelif programlar var, mütehessisler bilir. Mesela teknik aile mekteblerde lahyelendirme meselesidir. Diğer meselelerin, teknolojilerin idare olmasıdır. Çoklu sayıda böyle programlar var. Bunların kömürlüğüyle demek olar ki bu meseleler hayata geçirilir. Diğer taraftan virtual laboratuvarlar yaratılır. Yani onun için informasiya teknolojilerin son maliyetlerini biz öğrenmeliyiz. Hakikaten de öyledir. Her bir üniversitede böyledir. Bugünleri bir 5 yıl, 10 yıl bundan kabaklı kimi değil. Bugün maşınların da, kompüterlerin nesilleri biliyorsunuz ki biz şimdi 4. nesil bizde olan esas bu maşınlardan istifade ediyoruz. Ve kifayet kadar bunları bazı tedris meseleleri elde edebilir. Ancak insanlar bu saat istiyor ki onlarda böyle yüksek yaddaşlı, suretli maşınlar olsun, suretli internetten temin olsun. Ve bu istikamette meyine gelip bu işlerimizi devam ettirmeliyiz. Hususen konferansın mevzusuna uygun olarak elinde ve tersinde bu vaciptir. Ve bu işleri hayata geçirmek için, elbette de ölçü hayatlarının karşıda koyduğunda bu sayede kadınları geçirmek için biz tersil işçileri çoklu işler görmeliyiz. Ve bugünkü beynalxalq konferansı, ben bir daha kayıt etmek istedim ki, bu sahada çok büyük ehemmiyet kesin edilir. Ben bir daha konferansı iştirak edilerini salamayayım ve konferansın işine uğurlar atıram. Dikkatinizde göre çok sağ olun. Bilgisayar destekleyin deyince biz laboratuvarlar açıyoruz ve laboratuvarları sadece bilgisayarları öğrenmek için kullanıyoruz. Halbuki bilgisayar demek, bilgi dünyasına ulaşmak demek. Bilgi dünyasına ulaşamayan bir sistem, yani interneti olmayan bir sistem, bir ayağı topar olan bir sistemdir. Şimdi Pedagoji Üniversitesi Rektörü Yusuf Mehmet Oğur Bey'i kürsüye davet ediyorum. Buyurun. Teşekkür ederim. Ben de söz vereceğinizi bildirdim. Gözlerimiz oldu. Memnuniyetle konferansı salamlayan Azerbaycan'da bugün artık Zadim Şah, Kütüphedir, Doğal İmşah, Fethedir İmşah. Tüm sahelerde inşah nece derler. Gözle görülür, vizual görülür. Ve bu inşah fonunda da ülke rehberimizin hususi prioritet verdiği, hususi önem verdiği sahiler informasyon teknolojileri sahesidir, informatika sahesidir, tesis sahesidir, ilim sahesidir. Yani Prezidentimiz defalarla vurguluyor ki intellektüel inkişaf, beynin tesirinin inkişafı, ülkenin inkişafını, halkın inkişafını, milletin inkişafının esas vacip sebebidir. Tüm inkişaf etmiş ülkelerin praktikası da bunu gösterir. Ve bu sahelerin inkişafı bizim ülkelerimizin rehberliğiyle Tersin Vazirliği tarafından Rabte Vazirliği tarafından babalık şekilde hayata geçirilir. Bunu da hamımız görürük. Bütün sahelerde inkişaf göründüğü halde bu iki istikamette, tesis istikametinde ve informasyon sahasında istikametinde inşafın daha kavar bir şekilde gittiği hamımızın gözü karşısında baş verir. Buna göre ben de bir vatandaş kimi, bir ziyalı kimi bu naziriklere, bunların rehberlerine ve bu faaliyet yapan insanlara teşekkür ederim. Ve bugünkü konferansla ile bu iki sahenin
vəhdətini, bu iki sahənin bir-biriyle əlaqəsini, bir-birinə köməyini təmin edə biləcək elmi fikirlərin, mülahizələrin, məsləhətləşmələrin aparılmasına həsr olunubdur. Şübhəsiz ki, çox önəm daşıyır, çox vacib bir konferansdır və təsadüfi də deyil ki, bu konferansın təşkilatçıları Azərbaycanın çox qabaqcı universitetləridir. Bakı Dövlət Universiteti, Qafqaz Universiteti, Texnik Universitet və universitet rəhbərlərinə də mən təşəkkür edirəm ki, belə bir konferansı keçirirlər və biz artıq bu konferans ənənəvi bir hal alır. Biz də məmnuniyyətlə bu konferansda iştirak edirik, əməkdaşlarımızla iştirak edirik. Çünki oradan da informasiya texnologiyalarının təhsildə tətbiqinin, elmdə tətbiqinin bugün üçün bundan daha aktual bir şey birləşmək olmaz. Çox böyük önəm var. Kadr hazırlığı məsələsi. Burada çıxış edənlərin hamısı qeyd elədilər ki, informasiya texnologiyalarının məktəblərə verilməsi, təhsil müəssisələrinə, digər müəssisələrə verilməsi hələ o deməkdir ki, biz bu sahədə hansısa bir irəliləyişə nail olmuş. Əlbəttə, bu müəyyən dərəcədə bir irəliləyişdir. Çünki bu sahədə bizim geriliyimiz çox. Amma birinci növbədə, hətta bəlkə o texnologiyaların özlərinin çatdırılmasından da daha vacibi bu sahədə kadr hazırlığını təmin etmək. Və kadr hazırlığını təmin etmək üçün şübhəsiz ki, burada ali məktəblərimizin rolu böyükdür. Cümlədən də mənim təmsil etdiyim Dövlət Pedagoji Universitetinin də burada ciddi fəaliyyət olmalıdır. Biz buna çalışırız. Çünki məktəblərimizdə informasiya texnologiyaları artıq şükür ki, yetərli qədər var. 29 şagirdə qeyd olundu ki, bir ilin axırına qədər artıq bu proqram həyata keçirilib, başa çatdırılacaq. 29 şagirdin bir kompüter olacaq. Amma bu şagirdlər həqiqətən də biz bilirik ki, reallığı bilirik ki, Ucqar kəndlərimizdə, xüsusən Ucqar rayonlarda bu texnologiyalardan istifadə etməyə imkan olan müəllimlərin sayı çox az ya da heç yox. Buna görə pedagoji təhsil verən müəssisələri bu işə çox ciddi yanaşması lazımdır. Və mən də konferans iştirakçılarına məlumat verirəm ki, bizim pedagoji universitetlərin bu sahədə ciddi iş aparılır. Yəni, informasiya texnologiyaları fənnində tədris edəcək müəllimlərin hazırlığı məsələsinin üçün bizim də özümüzün artıq xüsusi proqramımız əmələ gəlir və bu istiqamətdə ciddi iş aparılır. Mən vaxtınızı çox almaq istəmirəm. Yəqin ki, mən nəzərdə tutulmamış bir çıxışı buna görə vaxt etibarilə də nəzər almayım. Ona görə konferans iştirakçılarını təbrik edirəm. Konferansın içində uğurlar arzulayıram. Və belə konferansların Amir mənim burada qeyd elədi. Çox tez-tez keçirilməsi. Mən də hesab edirəm ki, bizim cəmiyyət üçün bu saat çox vacibdir. Təşəkkür edirəm. Diqqətinizə. Aramızda kənd təsərrüfatı nazir yardımcısı Bəhrəm müəllim var. Kendilerinə hoş geldiniz diyorum. Aile, uşaq, kadın komitesi başkanımız Sedakat Hanım var. Daha pek çok sayamadığım insanlar var. Bahçı yardımcılarım var. Hepsine hoş geldiniz diyorum. Bahçımız da var. Bahçımız da burada. Sağ olsun. Evet, buyurun. Evet, şimdi ben tabii vaktinizi çok almamak için Türk Telekomünikasyon Kurumu Başkanı Yalçın Bey son anda bakan tarafından görevlendirildi bir yere. Gelemedi. O nedenle onun kardeşi olan Az Telekom'un başkanı Muhammed Mehmetoğlu buraya davet ediyor. Buyurun. Çok geniş bir mevzunu davet edeyim. Hürmetli akademiklerimiz. Çok düzgün ki məhdəmdirlər ki, bu günləri informasiya, telekomünikasiya şəbəkələri olmadan nəinki elmin heç bir sahəsi, istehsalatın heç bir sahəsi ümumiyyətlə dünyada inkişafdan danışmaq mümkün deyil. Bu elə bir sahədir ki, bu sahənin yardım vasitəsilə bu günləri istehsalatımız inkişaf edir. Bu günləri Azərbaycan əlbəttə sahibdə birliyindən
arılandan sonra büyük problemlerle yüzleşmişti. Ama şükürler olsun ki bugün Azerbaycan hürmetli prezidentimizin bildirdiği kimi region çerçevesinden çıkıp Avrupa çerçevesinde Avrupa ülkeleri sırasında bir inkişafa atılıbdır. Ve bu inkişaf günleri göz kabağındadır ki Respublikamızın elə təkcə mən bir faktor qeyd edib. Günləri MDB respublikalar arasında Azərbaycan yeganə respublikadır ki, onun bütün ərazisi internet xidməti ilə əhatə olunubdur. Arvosuz boşalma deyilir. Buna Sırbın İstihsalat Birliyinin kollektivi tərəfindən həyata keçirilmişdir. Günləri uzlar regionlardan da artıq internetə çıxış təmin olunubdur. Bütün bunlar Respublikamızda hörmətli prezidentimiz tərəfindən aparılan məqsəd yönlü siyasətin nəticəsidir. Bu faktları çox sadalamaq olar. Bir ismini hörmətli İltimas müəllim, Nazir Marun İltimas müəllim burada qeyd elədi. Günləri regionda belə desək ki, elektronlaşma səviyyəsi haradasa 20-25% isə qonşu respublikalarda ancaq bu illər Azərbaycanın regionlarında elektronlaşma səviyyəsi artıq 70% çatmışdır. Bu da bugünkü gündə Azərbaycanda bu sahənin inkişafına əlaqət edib. Görürsünüz ki, 2004-cü ildə akademik Əl Abbasovun rabitə naziri təyin olunandan sonra bu sahənin informasiya, telekommunikasiya sahəsinin, rabitə sahəsinin birləşməsi bu sahədə Cənab Nazir Mavinin qeyd elədiyi kimi dövlət səviyyəsində müxtəlif proqramların hazırlanması, konsepsiyaların hazırlanması buna bir daha təkan verdi və bu günləri bu inkişaf hörmətli rektorlarımızda qeyd elədi, artıq göz qabağında. Mən vaxtınızı çox almaq istəmirəm, bunları çox sadalamaq olar. Yəqin ki, plenar iclaslarda vaxtda məruzəçilər də var, vaxtda qeyd edəcəklər. Sadəcə olaraq, Aztelekom İstehsalat Birliyi kollektiv adından, burada qeyd olunduğu üçün Türk Telekom kollektiv adından mən bir daha konferans iştirakçılarını salamlayıram. Əhməd bəy, hörmətli rektorlar, hörmətli nazir müəllimləri, konferansın içinə uğurlar arzulayıram. Hesab edirəm ki, burada qeyd olunduğu kimi bu cür konferansları tez-tez keçirmək lazımdır. Bu günləri bu cür konferansların keçirilməsi əlbəttə ki, ümumi inkişafımıza bir təkan verəcək. Sağ olun. Evet, şimdi de son olarak İKA, kısaca İKA diyoruz ama gerçekten Türk dünyasını birbirine bağlayan bir grup. Pek çok programlar yapmıştır. Belki onlarca programlar yapıyor, yüzlerce programlar yapıyor. Bunlar hep Türk Cumhuriyetleri birbirleriyle birleşsinler diye yapıyor. Ben kendilerine sözü veriyorum. Buyurun. Serhat Bey. Hürmetli Nazır Yardımcıları, hürmetli milletvekilleri, sayın rektörler, bu güzide bilim platformunun değerli katılımcıları, kıymetli basın mensupları, hepinizi saygıyla selamlıyorum. Müsaade ederseniz konuşmama başlamadan önce mensubun bulunduğu Türk İşbirliği ve Kalkınma İdaresi Başkanlığı ile ilgili kısa bir malumat vermek istiyorum. Türk İşbirliği ve Kalkınma İdaresi Başkanlığı, kısa adıyla TİKA, 1992 yılında Türkiye'nin Dışişleri Bakanlığı'na bağlı olarak kurulmuş bir devlet kuruluşu. Daha sonra hükümetimizin gördüğü lüzum üzerine 2000 yılında kurumumuz Dışişleri Bakanlığımızdan ayrılarak Başbakanlığımıza bağlanmıştır. Bugün itibariyle Başbakanlığa bağlı olarak faaliyetlerini göstermektedir. 1990'lı yılların başında Sovyetler Birliği'nin dağılmasıyla başlayan süreç, Türkiye'nin özellikle bu coğrafyada yaşayan soydaşların akraba topluluklarına yönelik yardımlarının koordine edileceği bir yardım kuruluşu, bir kurumu ihtiyaç olarak gündeme getirdi. İlk yıllarda konjonktür gereği daha çok Orta Asya ve Kafkas ülkelerine yönelik projeli faaliyetlerimiz devam etmekteydi. Daha sonra 90'lı yılların ortalarına gelindiğinde Balkanlarda
Arnavutluk'ta, Kosova'da, Bosna'da yaşanan siyasi ve sosyal gelişmeler üzerine TİKA'nın faaliyet alanını genişledi ve TİKA artık bu coğrafyada da faaliyet ve projeleriyle gündeme geldi. Doğaldır ki bu projeleri merkezden saha ile bağlantısı olmadan yürütmek oldukça çetindi. Dolayısıyla TİKA Başkanlığı, merkez teşkilatının yanı sıra faaliyetlerinin bulunduğu ülkelerde birer koordinasyon ofisi açtı. Bu amaçla açılan ofislerimizin ilkleri Bakü, Aşgabat, Bişkek, Tiflis gibi Orta Asya ve Kafkas ülkelerinin başkentlerinde açıldı. TİKA Başkanlığı, ülkemizin dış politikasına paralel olarak daha sonra faaliyet alanını da daha da genişletti ve bugün artık Afrika, Orta Doğu ve Avrasya için alan çok geniş bir coğrafyada, denilebilir ki tüm dünyada, ofislerimizin bulunmadığı yerlerde de büyükelçiliklerimiz ve konsolosluklarımız vasıtasıyla proje faaliyetlerimizi sürdürmekteyiz. TİKA görev alanına giren ülkeler ve Türkiye'nin ekonomik, ticari ve teknik konulardaki işbirliğini geliştirmek, bu alanlardaki ilişkileri güçlendirmek, ortak kültürel tarihi değerlerin, dünyanın ortak mirasının korunmasına yardımcı olacak projeleri yürütmekle görevli bir kuruluş. Bugün Etiyopya, Sudan, Afganistan, Senegal ofislerimiz, en yeni ofislerimiz. Oralardaki faaliyet profilimizle daha eski ofislerimizin bulunduğu Orta Asya ve Kafkas ülkelerinin, örneğin Azerbaycan'daki faaliyetlerimizin profili doğal olarak birbirinden farklı. Örneğin Afganistan bugün bir konflikt bölgesi, orada bir çatışma yaşanıyor. Oradaki yardımlarımız daha çok insani yardım formatına doğru kayarken, Azerbaycan ve diğer gelişmiş gelişmekte olan ülkelerdeki yardımlarımız ise tam bir kalkınma yardımı kapsamında değerlendirilmekte. Bugün 19 ülkede 22 tane ofisimiz bulunmakta. Bu ülkelerde kısaca hemen söyleyeyim. Afganistan, Arnavutluk, Azerbaycan, Bosna-Hersek, Etiyopya, Filistin Ulusal Yönetimi, Gürcistan, Kazakistan, Kırgızistan, Kosova, Makedonya, Moğolistan, Moldova, Tacikistan, Türkmenistan, Özbekistan, Ukrayna, Kırım, Sudan ve Senegal. Bu ülkelerde denilebilir ki her sektörde, her alanda değişik proje ve faaliyetlerimiz bulunmakta. Bu kısa malumattan sonra bugün burada bulunmamızın sebebi olan konferansın konusuyla ilgili de birkaç cümle söylemek istiyorum. Bilindiği üzere çağımız yeni bir teknoloji döneminin başladığına işaret eden çok önemli gelişmeleri ve değişimlere tanıklık etmiştir. Bugün artık daha önce görülmemiş bir bilimsel devrimin, bilgi teknolojisindeki bir dalganın tam da ortasındayız. Ekonomik gelişme ve üretim için görünmez bir destek olarak bilginin ve yeni bilgi iletişimi teknolojilerinin büyük önemi nedeniyle sürekli değişen bir dünyada zaman ve yer kavramlarımızı yeniden gözden geçiriyor ve tanımlamak zorunda kalıyoruz. Bu teknolojinin kullanımı ekonomik, toplumsal ve kültürel sınırları ortadan kaldırıyor, neredeyse zamanın kendisinin bile küreselleşmesine sebep oluyor. Bu gelişmelerle dünya bu anlamda küçülüyor. Profesör McLuhan'ın küresel elektronik köy görüşü giderek daha bir gerçek oluyor. Bu noktada telekomünikasyonun ve bilgi teknolojilerinin işlevi, yani bilginin giderek ilerleyen yöntemler ve artan hızlarla aktarılmanın önemi, yayılması gün geçtikçe daha çok önem kazanan bir realite olarak karşımıza çıkıyor. Pek çok alanda bilgi teknolojileri ve telekomünikasyon küresel rekabette belirleyici bir rol üstlenmiş durumda. Küresel rekabette çok önemli bir belirleyici etken de insan gücü. Dolayısıyla buradaki tahsil işçilerinin, eğitimcilerin küresel rekabette başarılı olabilecek insan gücünü yetiştirmeleri de bu teknolojilerden yararlanmalarıyla doğrudan ilişkili. Bilgisayar bilimleri ve yeni telekomünikasyon teknolojileri ölçeğini tüm dünyaya genişleten yeni ekonomik ve toplumsal değişimin temel ögelerini oluşturmakta. Sağlık, biyoteknoloji, eğitim, araştırma,
uluslararası ticaret, maliye para dolaşımı artık elektronik ortamda gerçekleştirmekte. Bu teknolojilerden yüksek oranlarda yararlanan ve başarılı olanlar da saydığımız alanlarda rekabette ön sıralarda yer tutmaktadır. Bu açıdan bakıldığında bilgiye erişim bölgesel ve yerel bir olay haline gelmekte. Yerel altyapının herkesin ihtiyaç duyduğu bilgilere erişimini sağlayacak şekilde oluşturulması büyük önem kazanmaktadır. Telekomünikasyon ağlarının işlevlerinden en önemlilerinden bir tanesi birbirinden uzak ortaklıkların, kaynakların ve pazarların birbirine erişimini sağlamasıdır. Çok bölgeli ve uluslararası ağlar, bilgi, beceri, altyapı, finans gibi kaynakların paylaşımı üzerine kurulmuştur. Özetleyecek olursak, ekonominin küreselleşmesi, ekonomik etkinliklerde bilgi değişiminin öneminin artması, iş dünyasının yeniden şekillenmesi, belli işlevlerin yer değiştirmesi ve bilgisayar hizmetlerinin ve teknolojilerinin hızlı gelişimi, bugünkü ve gelecekteki yaşantımızı şekillendiren en önemli faktörler olacaktır. Bu sonuca ulaştıktan sonra, bugün için insan gücü yetiştirmede, eğitimde, bilgi teknolojilerinden yararlanmanın önemi ve bugün burada birbirinden değerli şahısların katılımıyla düzenlenen etkinliğin önemi de ortaya çıkmaktadır. Azerbaycan'ın eğitim alanında bilgi teknolojileriyle ilgili çalışma ve başarılarını büyük bir mutluluk ve dikkatle izlemekte. Biz de TİKA Başkanlığı olarak yürütmekte olduğumuz özel eğitim alanındaki projelerle bu sürece katkıda bulunmaya çalışmaktayız. Günümüz dünyasının gündeminde en öne sırayı alan bu önemli konuyu en üst düzeyde ele alan bu konferansla emeği geçen ve katılımı ile katkı sağlayan herkese çok teşekkür ediyorum. Saygılarımı sunuyorum. Açılış programımız sona ermiştir. Ancak sizlerin huzurunda sponsorlarımıza plaketlerini vermek istiyoruz. Bakan yardımcılarımızdan rica ediyoruz ki bu plaketleri karşılasınlar. Buyurun. Etika Bank ve Azer Spor. Bugün size kısaca onun tanıtımını yapacağım.
Şimdi elektronik ortamlarda karşılaşabileceğimiz tehditleri ilk önce bilmek zorundayız. Bir kişiye elektronik posta gönderebilirsiniz. Karşıdaki kişi her zaman inkar edebilir ağlamayı. Veya siz gönderirsiniz, siz de inkar edebilirsiniz. Ben sana öyle bir şey göndermedim. Pekala. Bilgiler elde edildi mi okunları iş ve işlemleri bütün de elektronik ortamlarda aksamaması gerekiyor çünkü. Peki bunu nasıl sağlayacağız? Biraz önce nasıl? İşte bu veri saldırgan tarafından veya düşünce bir tarafından elde edilse bile anlaşılamayacak bir formata getirilmesi gerekiyor. Buna gizlilik diyoruz. Bu sağlanırsa büyük oranda bir formanın sağlanması gerekiyor. İşte bu bölüm size detaylar açıklayacağım. Elektronik burada elektronik güzel altyapısını oluşturan açıklamalar aldığımız gibi bu ortamları bu ortamlarda girdiğimizde karşımıza çıkan bir bit katarı var. Bu bit katarı bizim aslında şifremizi oluşturup anlamlı gelmiyor sana. Aslında bunun onluk tabana göre karşılığına baktığımızda bu 10 üzeri 19'da bir sayıya karşılık geliyor. Hatta büyük sayılar karşımıza geldiği için de burada şifreleri algoritmalar arasında kullanılarak bize büyük oranda çözüm sağlayan bir forma geliyor. Böyle bir bilgi olarak karşımıza çıkıyor. Evet. Şimdi elektrik bilgiler alt tabanında biraz ticari anahtarlar kullanılarak tabii ki bir şifreleri algoritmasından geçirip bir şifreli mesaj haline geliyor. Biraz önce ne demiştik? Elektronik ortamlarda birisi bilgi elde etse bile bunun anlaşılamayacak bir forma dönüştürülmesi gerekiyor. İşte bu sayede kriptografik biliminde çift anahtar dediğimiz asimetrik şifreleme yaklaşımları karşımıza çıkıyor. Şimdi asimetrik şifrelemede bu kez çift anahtar kullanılıyor. Çift anahtardan birisi kişiye özel, diğeri de herkese açık olan, adı da üstünde açık anahtar denilen iki anahtar çiftiyle sağlanıyor. Bu anahtar çiftinin birisi şifrelemede, diğeri deşifrelemede kullanılıyor. Veya deşifrelemede kullandığınızı, yani yerini değiştirebilirsiniz, bunları şifreleyerek bilgiyi karşı tarafa iletiyorsunuz. Düşünün ki ben bir bilgiyi, yeşil anahtar açık anahtar olsun, kırmızı anahtar özel anahtar, sadece bende olan anahtar olsun. Herhangi birinize, mesela Sayın Başkan'ın açık anahtarını kullanarak bir bilgiyi gizler, şifreler başkanımıza gönderirsek o zaman başkan da sadece kendi anahtarıyla onu açtığı için gizlilik unsurunu yerine getirmiş oluyoruz. Pekala bunun görsel olarak da ifadesine baktığımızda bir açık mesajımız var. Bu açık mesajımız açık anahtarla tabii ki bu alıcının biraz önce örnek neydi? Alıcının açık anahtarıyla şifreleniyor. Şifrelendikten sonra karşı tarafa iletildiği zaman sadece karşı tarafta olan özel anahtarla bu deşifre edilerek ne yapılıyor? Bilgi tekrar açık hale getiriliyor veya başlangıç hale getiriliyor. Peki elektronik imza dediğimizde aslında elektronik imza sadece burada yine biraz önce anlattığımız altyapıyı kullanan ama sadece kimlik doğrulama amacıyla kullanılan bir yaklaşım. Bakın sadece kimlik doğrulama. Burada ne yapıyoruz? Burada mesajı şifrelemiyoruz. Herhangi bir şey yapmıyoruz. Biraz önce sadece örnek olsun diye verdim ama burada kullanılan şey bir açık mesajımız var. Bu açık mesajı ben kendi özel anahtarımla veya kendime bulunan gizli anahtarla şifreliyorum ama mesajı şifrelemiyorum. Ne yapıyorum? Bu kez mesajı imzalıyorum. Bir imzalama algoritması kullanıyoruz. İmzaladıktan sonra mesaja ekliyoruz bunu. Ekledikten sonra bunu karşı tarafa gönderiyoruz. Bu şifrelenen mesaj karşı tarafa iletildiğinde karşı taraf benim açık anahtarımı hepiniz bilebilirsiniz. Karşı taraf benim açık anahtarımı alıp bu mesajı açtığı zaman bunun benden geldiğini hemen teyit ediyor. İşte bu elektronik imza temel prensibi de bu yaklaşıma dayanıyor. Evet, süremizi hızlı kullanma adına. Şimdi elektronik imza sadece kimlik doğrulamayı sağlıyor ama elektronik ortamlarda başta söylediğimiz tehlikeleri giderebilmek için bir açık anahtar altyapısına ihtiyacımız var. Yani bu elektronik ortamlarda süreçlerin kontrol edilebilmesi için, yönetilebilmesi için bir açık anahtar altyapısına ihtiyacımız var. Bunu da hızlıca sizlerle paylaşalım. Şimdi
nasıl bir kimliğimiz oldu da bu kimliği bir hükümet biriminden veya bir kurumdan veya farklı yerden alıyor ise elektronik ortamlarda kullanabileceğimiz kimliklerimiz, sertifikalarımız veya şifrelerimiz de güvenli makamlardan alınıyor. İşte bu makama sertifika makamı denir. Şimdi sertifika makamları aynı birimler gibi düşünebilirsiniz bunu. Hükümetine sunan, isteyen kişi aktaran ortamlar. Sertifika makamı da elektronik ortamlarda işler yapmak isteyen, yani ben bir elektronik ortamda imza almak istiyorum veya kullanmak istiyorum, bunu nasıl alabilirim dediğimiz internet ortamından bu makamlara müracaat ederek sertifikalarını elde ediyorum. Bu sertifikalar uluslararası bilgi güvenliği. Bunun üzerinde ve gelen makamla çıkan ortam her zaman elimizdeki ilk ortam. Ama burada dikkat etmeliyiz. Kişinin özel alanları sadece kişinin kişide bulunuyor. Ben de tek alanlarım. Farklı başta çift kullanılabilir. Pekala burada nasıl yapabiliriz? Birisi dağılmak istiyorsak sertifika makamına müracaat ediyor. Sertifika makamına elektrik sertifikası veriyor. Bunu sertifika deposuna atıyor ki daha sonra kullanılabilsin. Daha sonra da bunu kullanacağı gerekiyor. Daha sonra üzerinde haberleşmek istiyorsan bunu size sunuyorum. Fakat daha çok bir örnek verelim burada. AB ile haberleşti.